Biz Azərbaycanlıyıq. Biz yurdumuza bağlıyıq. Onun hər qarış torpağına vurğun, yollarına bələd, insanlarına heyranıq. Biz qonaqpərvərik. Yadlar bizim üçün bir anda doğmalaşır. İlk dəfə gördüklərimiz elə ilk gündə ailəmizə çevrilir. Bizimlə bir qayğılanır, işlərimizə kömək əlini uzadır. Biz Azərbaycanlıyıq. Biz böyüklü-kiçikli paylaşmağı, öyrətməyi və öyrənməyi sevirik. Dostluqlar qurur, onu zəhmətlə möhkəmləndirir. Birlikdə xəyalların ardınca gedir. Birlikdə əylənirik. Biz zəhmətimiz, alın tərimizlə ayaqdayıq. Büdrəməyə isə imkan verməyəcək yurdum insanı var. Biz Azərbaycanlıyıq. Biz torpağa bağlıyıq. Onun hər barına vurğun, nemətlərinə bələd, təbiətinə heyranıq. Biz əməyimizə sevdalıyıq. İstedad dolu sənət xəzinəsiyik. Səmimi münasibət, saf duyğular, təbiilik və təbii gözəlliyə aşiqik. Biz Azərbaycanlıyıq. Biz həm şəhərliyik, həm kəndliyik. Biz həm şəhərliyik, biz həm kəndliyik. Biz Azərbaycanlıyıq. Biz böyük bir aləmik. Bizim aləmə xoş gəlmisiniz. Biz Azərbaycanlıyıq. Biz böyük bir ailəyik. Bizim ailəyə xoş gəlmisiniz.